Sabirabad rayonunda pestisidlərdən səmərəli və təhlükəsiz istifadə mövzusunda təlim keçirilib. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisləri Saatlı, Salyan, Hacıqabul rayonları və Şirvan şəhərindən olan fermerləri Respublika ərazisində fitosanitar vəziyyətin idarə edilməsi mexanizminin təkmilləşdirilməsi məqsədi ilə maariflendirib. Bitkiçilikdə zərərli orqanizmlərlə mübarizənin elmi əsaslarla təşkil edilməsi, pestisidlərdən kör təbii istifadə zamanı bitki aləminə, ətraf mühitə və insan sağlamlığına vurulan ziyanın qarşısının alınmasından da danışılıb və pambıq bitkisinin zərərli orqanizmlərinə qarşı inteqrir mübarizə tədbirləri, pomidor minalayıcı gübrəsinin zərəri, monitoringi və mübarizə tədbirləri, pestisidlərlə işləyərkən təhlükəsizlik və şəxsi gigiyena qaydaları ilə bağlı da ətraflı məlumat verilib. Tədbirin davamı olaraq bitkiçilik sahəsinə aid istehsal yerlərində də praktiki təlimlər keçirilib. Bundan başqa pomidor bitkisinə aşkar edilən ziyanvericilərin yaranma səbəbini öyrənmək üçün nümunələr götürülərək laboratoriyada aydınlaşdırılması üçün göndərilib. Nümunələr götürüldü ki, Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarında həm xəstəlik törədici əlamətlərinə görə və suyun digər göstəricilərinə yoxlanılması üçün götürüldü və bu tədbirin nəticəsində bizim fermerlər kifayət qədər məlumatlı olacaqlar ki, həm mübarizə tədbirlərini elə sxem üzərində qursunlar ki, kimyəvi pestisidlərdən çox az miqdarda və nadir hallarda istifadə etsinlər, həm də istifadə zamanı onun yüksək səmərənin alınmasına qaydalarına əməl etsinlər.